düşmürük, ayrı düşüp yollarımız. Belki biz başa düşmürük, görüşür hayallarımız. Nece vakti görüşmürük, ayrı düşüp yollarımız. Belki biz başa düşmürük, görüşür hayallarımız. Belki diyebilmesek, ruhumuz danışar bizim. Birbirin görebilmesek, yuhumuz danışar bizim. Bir arzu tut bu gece yum gözlerini. Hayalına gelin gidin, darhıram hiç olmasa. Bir üzünü görün gidin, alacağım bu canlısın. Onu sana verim gidin, sen rahat öz ömrünü sür. Safa gelmedin, akıp demiştin bir ola, sözünü tutabilmedin. Bir arzumu tut bu gece yum gözlerini. Hayalına gelin gidin, darhıram hiç olmasa. Bir üzünü görün gidin, alacağım bu candısa. Onu sana verin gidin, sen rahat öz ömrünü sür. Ben de rahat ölüm gidin. Bir üzülüp görüm gidim, alacağım bu canlısın. Onu sana verim gidim, sen rahat öz ömrünü sür. Ben de rahat ölüm gidim, bu gece yum gözlerini. Hayalına gelim gidim, darhıram hiç olmasa. Bir üzülüp görüm gidim, alacağım bu canlısın. Onu sana verim gidim, sen rahat öz ömrünü sür. Ben de rahat ölüm gidim. Akşamınız hayır olsun aziz değerli izleyicilerimiz. Hoş gördük her birinizi. Necesiniz? Yine de sizinleyik. Xəzər Axşamının aziz daimi izleyicileri. Bəli. Yenə də görüşünüzə gəlmişik, amma bu dəfə də fərqli gəlmişik. Belə deyim, çox istedadlı gənc olmalarına baxmayaraq çox istedadlı qonaqlarımız var. İlk öncə istəyirəm ki, gözəl, dəyərli musiqiçilərimizi salamlayım. Xoş gəlmişsiniz. Nə yaxşı ki, gəlmişsiniz. Siz hər zaman var olun. Nə yaxşı ki, sizlər varsınız. Bəli, əlbəttə ki, başda Cabbar Musayev olmaqla. Var olun, əziz bəstəkarımız. Eşq olsun hər birinizə. Loğman Telman oğlu bu gecə bizimlə olacaq və Gülnarə Bakılımız. Eşq olsun hər birinizə. Bəli, istəyirəm ki, əziz qonaqlarımızı dəvət edək. Demək, belə deyim də, bu qonaqlarımız çox uzun yol gəliblər, yol qət edib gəliblər. Amerika Birləşmiş Ştatlarının Vaşinqton şəhərindən düz Xəzər Axşamına gəliblər. Bir gözəl alqışlar səslənsin. Bizim çox istedadlımız, hamınızın yaxşı tanıdığı, çox istedadlı qızımız, bizim Leylamız və Zaurumuz gəlir. Leyla xanım, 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 xanım o Leyla, sənə qurban olsun canım. Gəlmişsiniz. Leyla, sizi
burada görməkdən zavur. Çox şadam, çox məmnunam. Yəni, çox sevinirik. Siz nə gözəl gəlmişsiniz, nə yaxşı gəlmişsiniz, hərdən gəlin. Bizi intizarda qoymayın. Bilirsiniz ki, sizi bütün sənət dostlarınız, hər kəs, tamaşaçılar çox sevir. Sənə xüsusi təşəkkür edirəm, Zaur, ki Leylanın bu yəni, ifasını, bu gözəl istedadını sən yəni, qarşısını almaq yox, o bəzilərdə olduğu kimi. Sən bəlkə də elə ən gözəl dəstəkçisi deyərdim ki, elə hal-hazırda sənsən. Sizi Allah qorusun. Çox sağ olun. Nə gözəl ki, bir yerdəsiniz. Allah sizi xoşbəxt eləsin. Balalarınızla, evlatlarınızla birlikdə. Çox sağ olun. Nə bilim, çox sevirik sizi. Biz də sizi. Buyurun, görüşün tamaşaçılarla. Biz də salamlayırıq və sizə təşəkkür edirik ki, dəvət eləmişsiniz. Sevgi ilə dəvət eləmişik. Çox sağ olun. Biz də çox sevgi ilə gəlmişik sizin verilişə. Mən də sizə çox sağ olun deyirəm. Dəvət edəmişsiniz. Bütün tamaşaçıları salamlayıram. Cabbar müəllimi salamlayıram. Bütün musiqiçiləri salamlayıram. Bəli, çox istedadlı musiqiçilərimiz gəlir bu gün. Xəzər TV-nin bütün əməkdaşlarına salamlayıram. Təşəkkür edək bir yerdə. Ki bu bizə bu şəraiti yaratdıqlarınıza görə. Çox sağ olun, var olun. Həmən gözəl bir ifa səslənsin sizdən. Buyurun, səhnə sizindir. Aşık olmuşam yaman kara gözlü gözele, kalbimi verdim tamam şirin sözlü gözele. Zahra yazıptır seni benim alın yazıma, söyle görüm sevgilim düzersen mi nazıma. Zahra yazıptır seni benim alın yazıma, söyle görüm sevgilim düzersen mi nazıma. Dal mezeli mezeli çiçeksen gelir bülbül etrine. Canım da kurban benim, inan senin hatrine. Benim kimi güzelin yaman çoktur aşikim, ama benim eşkimin sen olmasan layıkım. Benim kimi güzelin yaman çoktur aşikim, ama benim eşkimin sen olmasan layıkım. Mezeli mezeli sözler bal mezeli, kim yazıb, kim ərsəyə gətirib? Əslində, mahnı Özbək mahnısıdır. Əlişər Fayzə aiddir. Amma bunun sözlərini Azərbaycanca tərcümə olunub. Yəni, sözləri Orxan Mürvətli ilə Telman Cəlil, mənim atamın. Çox gözəl. Salamlayırıq, bəli. Bizim Leyla gözəlimizə sözləri həsr olundu, belə deyək. Zaurun dilindən. Buyurun, təşəkkür edirəm. Buyurun, əyləşin. Belə ürəyiniz istədiyi yerdən, maşallah, yerimiz genişdir. Bəli, istərdim ki, növbəti xanım qonağımızı da dəvət edək. Bu xanımı da çox sevirəm və ilk elə
eşitdiyim an, səsini eşitdiyim an, üzünü gördüyüm an, belə deyim, sosial şəbəkədə bilmirəm, haradaysa təsadüfən gördüm, çox sevdim, çox bəyəndim. Həmən götdüm ona xırdaca bir koment yazdım. Qəşək bir belə gözəl sözlər yazdım ki, mən səni çox sevdim səsini. Belə, biz alqışlayaq çox sevdaqlımız, çox gözəl ifası, gözəl avazlımız və gənc olmasına baxmayaraq opera balet teatrının gənc leylilərindən deyərdim. Rəvanə Əmiraslanlı gəlir. Nazlana, nazlana, dur gəl nazlana. Xoş gördük Könül xanım. Çox xoşdur mənim bugün sizinlə bu yerdə, bu platformada bir yerdə olmaq. Salamlayıram sizi ürəkdən, dəyərli musiqiçilərimizi, dəyərli qonaqlarımızı, bütün televiziya tamaşaçılarını salamlayıram. Axşamları xeyirli, uğurlu olsun. Mən sizi çox sevirəm. Bunu sizə dəfələrlə demişəm. Tək mən yox, bütün Azərbaycan xalqının sevimli sənətkarısınız siz. Həm mahnılarınız sevilir, həm özünüz sevilirsiniz. Yəni, belə üz-üzə deyən kimi olmasın. Sizin ürəyiniz böyükdür, ürəyiniz genişdir. Allah ürəyinizə görə versin. Həqiqətən də sevilirsiniz. Hər zaman bax, belə gözəl qalasız, pozitiv qalasız və yanımızda olasız. Dediyim bu gözəl sözlər qarşılıqlıdır. Biz də səni çox sevirik. Buyur, səhnə sənindir. Thank you.
həqiqətən nə isəsisən, o qədər gözəl oxuyursan, o qədər gözəl ürəkdən gəlir. O qədər səsinə yatır ki sənin, o qədər elə bir sənin səsindən ötürü yazılır bu mahnı. Nar olasınız, minnətdaram. Nə xoş mənə ki, yəni sizin kimi gözəl sənətkarımızdan, xalqımızın sevib təsdiq elədiyi bir sənətkardan mən bu sözləri artıq neçə illərdir biz sizlə bu haqda danışmışıq. Siz öz fikirlərinizi mənə demişsiniz. Həqiqətən də mənim üçün çox böyük bir hissim oldu. Çox. Həqiqətən çox sağ olun, var olun. Allah canınızı sağ eləsin. Çox şirin oxuyursan. Nə yaxşı ki, sənin kimi, Leyla sənin kimi, sizin kimi istedadlı gənclərimiz var. Buyur, əyləş. Belə, siz təkrar xoş gəlmişsiniz. Leyla, yenə də səni vətəndə görməyimizdən çox şadıq. Mən də çox şadam. Zaur gəldi səni, nəsəri apardısa belə həsrət qoydu sənə bizi. Amma zarafat bir yana mən təkrar təşəkkür edirəm ki, bir-birinizə çox yaraşırsınız. Həm bir insani keyfiyyətlər baxımından uyğun gəlirsiniz. Elə nə yaxşı ki, Tanrı sizi belə qovuşdurdu. Doğrudan deyirəm, bəzən o yanlış iraqsızdan evliliklər olur. Amma çox yəni, doğru, düzgün, istər sən tərəfdən, istər Zaur tərəfdən. Allah sizi daim bir yerdə eləsin. Ümumiyyətlə, sizin planınız nədir? Yəni, sizin necə, orada daimi yaşamaqdır, yoxsa burada müvəqqəti orada yaşayırsınız? Yəni, mənim özümə maraqlıdır bu. Biz əslində iki tərəfli yaşayırıq. Mən 17-ci ildə artıq Amerikada yaşayıram. Mənim ailəm, atam yəni 20 ildən çoxdur, 25 ilə yaxındır, orada yaşayır. Leyla da ki, belə idi. Yəni, ailə həyatı qurmalı idimsə, qurub, yəni, məcbur idim ki, götürüm özümdən aparım. Amma yaxşı ki, bizdə yəni, elə bir şans var ki, ikili vətəndaşam mən, yəni, gedib gələ bilirik, övladlar da. İkili vətəndaşdır. Leyla da inşallah yaxın gələcəkdə, onda da elə olacaq. Amma elə bir sənətki, yəni green card belə deyək də, o sənətlə gedib gələ bilirik. Yəni, istədiyimiz zaman gələ bilirik. İndi zaman, gələcəyi zaman göstərər. Bəli, əlbəttə ki. Onu bilmək olmaz ki, yəni hal-hazırda müəyyən işlə bağlı orada yaşayırsınız belə. Orada necə bu sənətinizi orada nəsə inkişaf eləyə bilirsiniz? Orada oxumaq filan var yoxsa? Orada oxumaq var, amma buradakı kimi deyil. Yəni, orada tədbirlərə gedirik. Var mı ilə Aysa'da? Yəni, bunu soruşam, tədbirlər falan. Az-az olur, amma burada daha aktivdir, yəni. Burada musiqi. Burada maşallah, toy bayramda ancaq. Hara gedirsən, maşallah. Maşallah, təki toy olsun. Təki də, valla. Yəni, orada, necə deyim, davam üçün kariyeramı daha da genişləndirmək üçün ora... Hələ orada o imkanlar yoxdur. Bura kimi deyil. Elə o yüzdən hərdən gəlib getməyiniz məsləhətdir. Yeni mahnılardır, yeni işlərdir, inşallah davamı var. Yeni-yeni... Bir müddət siz gedəndən sonra inanırsınız nə qədər suallar çıxdı. Elə kimin yanına ötürdün deyirdi. Bir Leyla vardı, Leyla hara getdi, Leyla nə oldu, Leyla niyə getdi? Sözünüzə biraz belə qəribə olmuşdu. Çox insanlar biraz məyus olmuşduq ki, heyf, Leyla getdi və salam, daha oxumayacaq. Sonra eşitdim ki... Bəli, biz də eşidirdik o sözləri. Bizə də gəlib çatırdılar ki, yəni elə bir... Mən tərəfdən elə bir şeylər qoyulub ki, icazə verilmir falan. Belə işitmişdik biz. Amma hər zaman Leyla da bilir, hər kəs də bilir. Mən şəxsən çox heyflənmişdim, dedim, ay, çox belə pis oldum. Mən hər zaman dəstək olmuşam, şükür Allah, indi də dəstəyəm. Çünki siz dediyiniz kimi sənəti var, yəni o sənəti istəmirəm ki. Çox böyük sənət var, yəni ki, ən azı onun qarşısını almaq çox böyük günah olar. Yəni, biri var ki, Leyla sıradan biri oxuyanlardan olsaydı, haradasa qəbullanmaq olardı. Amma Leyla elə deyil axı, maşallah günün bugününə də hərdən qarşıma çıxır Türkiyədə olan o qədər insan kütləni sən ayağa qaldırdın. Yəni, bu belə bir şeydir, bu Azərbaycanın uğurudur, bir gözəl alqışlar səslənsin. Bunu heç vaxt, hansı yaşda olsan bunu heç kim unuda bilməz, heç kimin də xatirindən silinməyəcək bu. Sən nə yaxşı ki, varsan, nə gözəl ki, varsan. Və bunları deyirsiniz, qiymətləndirirsiniz. Göz qabağındadır, sənin maşallah. Belə bir balaca cılız bədəndə bu boyda istedad, bu qədər, nə bilim, Tanrı qorusun sizi. Var olun, Allah sizləri qorusun ki, yaxşı ki, sizlər varsın. Buyurun, gözəl canlı-canlı ifalarımız səslənsin. Nə ürəyinizdən keçir, səhnə sizindir, oxuya bilərsiniz. Mm-hmm.
Baxıram ki, bəlkə davam eləsən. Çox sağ ol, Leyla. Səsin var olsun, avazın var olsun. Nə yaxşı ki, varsan. Çox, çox, nə deyim, Tanrı qorusun səni, çox istedadlısan. Zahar, bəlkə davam eləsən. Hə, birlikdə oxuyursunuz hər zamanda. Birlikdə oxuyuruq, amma mənim də. Tək ifan var mı səndə? Var, var, var. Bəlkə buyurasan, tək ifa eləsən.
çayızda gül var mı? Gül dibinde yer var mı? Bu gece buralıya yatağızda yer var mı? Bak çayızda gül var mı? Gül dibinde yer var mı? Bu gece buralıya yatağızda yer var mı? Çakmak çakmağa geldik, kına yakmağa geldik. Ayşe teyze ağlama, kızı alma. Çok sağ olun. Geçen yanlı var. Süper, süper alın. Çok sağ olun. Böyle istedim şimdi Revana kızımıza söz vereyim. Revana bir balaca güzel. Ne yüreğinden keçir? Deyorsan benim mahnımı okuyasın. Bəli, gelmişken musiqisi sizə aid olan. Allah bu ceyran hara ceyran. Yazıram, ne sağ olun. Sözleri Nazlı Səfərliyə sözleri Nazlı Xanım Səfərliyə aid. Bəli, Allah bu ceyran hara ceyran. Kərimova okuyur. Revana Emir Aslanlı. Eşk olsun. Gözlerin, vurguluyam çemenlerin düzlerin. Esir yem o
verilişimizin artıq ikinci hissəsindəyik. Əziz qonaqlarımızdan izin istəyirəm ki, bizim də gözəl bir qızımız var, salistimiz var. Gördüyünüz kimi hər gün verilişimizdə artıq tamaşaçılara tanışdı bizim Gülnarəmiz. Gülnarə Bakılımızı dəvət edək. Bir gözəl musiqisi var. Elə deyəsən özü yazıb musiqini də. Sözləri də Elçin Məhərrəmov. Buyur gözəl ifan səsləri. Aynayım, dəyərlim, canlan əziz sən mənə. Sənindir bu qəlbim, başqası olmaz mənə. Ay mənim, dəyərlim, canlan əziz sən mənə. Sənindir bu qəlbim, başqası olmaz mənə. Avazında, səsində, musiqində elə verilişimizin ikinci hissəsində sizdən ifaları istəyəcəm. Yaxşı-yaxşı, ürəyinizdən nə keçirsə gözəl ifalar səslənsin. Buyur, Leyla. Thank you.
Sensiz darfan ben olmuşam. Bilmem ne yoldu yer, ne sözümden sana bir bir ömür.
darıxırıq səndən ötürü bizim əziz Leylamız. Gəl, buyur, əylə, çox sağ ol. Sən ona görə deyirəm, hərdən gəl. Bu ifalardan ötürü bizi belə həsrətdə qoyma. Bu gözəl ifaların, bu gözəl səsin, avazın yenə də var olsun. Var olun, siz var olun. Çox gözəl, çox. Yəni, o qədər yüksək peşəkarlıqla, maşallah olsun, səsindəki qaydasındayıq. Maşallah olsun. Heç balacası da yoxdur. Əla, deyə əladan əla. Deyirəm, bəlkə birlikdə indi ifa eləyəsiniz, davam edəsiniz, izah olun. Leyla. İstəmirəm, siz ayrım biliyiniz. Sabir musiqi ifa eləyəcək, Türk musiqisi. Beni böyle bırakıp gideceğine şarkıların günahı yok acıtan sensin içimi hangimiz istedi söyle bu adaletsiz seçimi şarkıların günahı yok acıtan sensin içimi hangimiz istedi söyle bu adaletsiz seçimi hayalin kırılınca imkansız umulunca korkular gerçek olunca gözyaşım gerçek olunca gözyaşım kurumuyor. Bu yürek ilk defa bugün kırılmıyor. Ben unuttum desem de yerin hala dalmıyor. Bu yürek ilk defa bugün kırılmıyor.
mahnı elə gözəl ladda oxudunuz ki, bir mahnı içimdən keçdi. Amma hamıdan xahiş edirəm, hamı ifa eləsin. Cavar mənim, hazırsınız? Nedir gözlərində bu qəmli sual? Unut kədərini, qəmini unut. Hələ ki versin. Az oxuyun da. Ay bacı, oxuyun da. Niyə oxumursunuz? Bu qədər gözəl səsiniz, ürəyiniz, avazınız. Valla mən düzünü deyim ki, fonoqrama qaçmayın. Siz maşallah olsun. Səsiniz də var. Ürəyiniz, avaz hər zaman hər şey qaydasındadır. Bax, belə oxuyun. Siz oxuyun ki, yəni oxuya bilməyənlər də sizə baxsın, biraz da olsun, tanısınlar. Nə olar ki? Alqışlar gəlsin. Ürəkdən. Eşk olsun, Cavar Musayev bəstəsi. Var olsun, gözəl sənətkarımız. Çox təşəkkür edirəm. Rəhmətli Nüsrət Kəsəmənlini də yaddan çıxartmaya. Və bizim əzizimiz Naşbəri xanımı da yaddan çıxartmaya ki, ilk gözəl ifaçısı bu mahnının Naşbəri xanımdır. Bəli. Rəvana, buyur, davam edək sənin ifanla. Çox sağ ol. Rəvana da orada bir balaca ifa elədin, ürəyim üzüldü. Nə gözəl oldu. Gitme uzağa.
Yatmayıp sübhe kadar fikrim hayal eylemişem. Ah ben
Odun'a sonra perişan.